Qarabağ bu gün Avroliqada növbəti oyununu keçirəcək. Ağdam təmsilçisinin rəqibi yenə Yunanıstanın Olympiakos klubudur. Həmin Olympiakos ki, bir həftə əvvəl Azərbaycan çempionu Afinada Yunanıstan klubuna tarixinin ən acı məğlubiyyətlərindən birini yaşatmışdı. Həmin oyundan öncə Qarabağın Ellada torpağından yaxşı nəticə ilə qayıdacağına inam böyük idi. Amma Köchlən atların dünyanın ən çılğın azarkeşlərinə malik köklü klubu özü də onların öz meydanında 3-0 hesabı ilə məğlub etməsi, Ağdam təmsilçisinin uzun illər boyu çəkdiği zəhmətin nəticəsi, Qurban Qurbanovun Avropa səviyyəli bir komanda yaratdığının göstəricisidir. Təsadüf deyil ki, bu cür inamlı oyundan sonra azarkeşlərin və futbolçuların artıq iddiası da artıb. İndi biz bu qrupdan play-off mərhələsində çıxmağı yox, həm də birinci yerə çıxmaq hədəfləyirik. Ona görə də Olimpiakosla Bakıdakı oyun həm də bu amilə görə əhəmilidir. Qaraqov oyuna hazırdır. Özü də heyətdə artıq ciddi itkilərin olmaması da məşçilər heyətini sevindirməyə bilməz. Uzun müddət zədəli olan aparıcı futbolçular, kapitan Maksim Medvedevlə Kevin Medinanın tam sağalmaları da lap yerinə düşür. Hər iki futbolçu Azərbaycan çempionatında Qəbələ ilə səfər matçında da iştirak ediblər. Baş məşqçi Qurban Qurbanov Olimpiakosla Bakıdakı oyunun da çətin keçəcəyini, ona görə də futbolçuların diqqəti əldən verməmələrinin vacib olduğunu diqqətə çatdırıb. Rəqibəbizə düzgün yanaşmalıyıq. Niyə? Çünki elə müsahibələrdən oxuyuram, görürəm həddindən artıq istəklidirlər, sanki ə, son şans kimi baxırlar bu oyuna. Iı, bu rəqibin belə deyək, oyuna tam ciddi hazırlaşmasından gəlir. Oradakı oyun hesab olaraq ola bilər ki, ıı, bizim üçün çox ıı, yaxşı bir hesab idi. Həm qələbəyət, həm də 3-0-lıq yaxşı ıı, yaxşı qollar, Ə, amma bu vizaldatmalı deyil. Allah üstə mənim futbolçularımı. Və, məni və, və beləmən bu xırda bir elementləri, xırda bir detalları Futbolçularımız çatdırmışıq. Bunlar hər bir halda e, ciddi rəqibə qarşı yaxşı oynamalıyıq və çox da ciddi addlaşmalıyız. Afinadakı oyunda gözəl gol vuraraq son nöqtəni qoyan Ramil Şeydayev də qarşılaşma ilə bağlı fikirlərini bölüşüb. Qarağəvin hücumçusu Olimpiakosun revanş almaq istəyəcəyini və buna görə oyunun Afinadakı görüşdən də çətin keçəcəyini deyib. Deməzdim emosional partlayış idi. Bilərək də etməmişdim. Adi gol sevincidir. Sadəcə sevinirdim. Görüşə gəldiyi də isə nəcənin bizim xeyrimizə olacağına ümid edirəm. Rəqib revanş almaq istəyir. Buna görə də bizi çətin qarşılaşma gözləyir. Yunanistan təmsilçisi də Bakıya iddialı gəlib. Heyətdə yenə itkilərin olmasına baxmayaraq, komanda Respublika stadionundakı qarşılaşmaya qələbə qazanmaq üçün çıxacaq. Baş məşqçi Michel bir neçə futbolçunun xidmətindən istifadə edə bilməsə də, Xorvatiyalı müdafiəçi Šumo Vrsalkonu Qarabağa qarşı oynada biləcək. Klubun hücum xəttində isə yenə problemlər var. Bütün bunların fonunda İspaniyalı mütəxəssis qələbə üçün bütün imkanları səfərbər edəcəyini diqqətə çatdırır. Para mi el resultado fue Eh, üstə də əçəli olacaq. İlk matçda 3 zədəli futbolçudan istifadə edə bilmədik. Qarşıdakı oyunlara da nəzər alacağıq. Start heyətə hələ tam qərar verməmişəm. Bu bizim üçün həlldici qarşılaşmadır. Bunu paltardəyəşim otağında hiss etmək olur. Qələbə qazanmasaq, işimiz çətin olacaq. 3 turdan sonra C qrupuna 9 xal toplayan Freiburg başçılıq edir. 6 xala malik Qaraqov ikinci yerdədir. Nant 3 üç xalla 3-cü, hələ də xalı olmayan Olympiakos isə sonuncu yerdədir. Bu gün həmçinin qrupun digər oyununda Nant Freiburgu qəbul edəcək. Qeyd edək ki, Tofiq Bəhram Vətənrəpublika stadionda keçiriləcək Qaraqabğ Olympiakos matçı saat 20:45-də start götürəcək. Qarşılaşmanı Craig Polsonun rəhbərliyi ilə İngiltərəli hakimlər briqadası idarə edəcək.